Abi yollarda da maşın sürmək olmur ki, maşın tramvay qaçırdır arxasınca. Boru axtarışında olan bir gəncin draması. Tüstülür deyəsən bu. Yanıb eləyəcək, bir abur olacaq. Oy da, buna bak, buna bak, buna bak. Tüstülür, qardaş, tüstülür. Buxarı verdi aləmi. Qaynadır əməlli başlı. Ala, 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 ala. Dayan, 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 dayan. Dayan, Allah qəza baş verdi, sən öl burada. Benzin zat dağıldı yerə, nə qədər dizel qaldı, al bunu bağla. Oyda, təkər zat, hamısı partladı. Bütün qan elədim buraları, təmizlə, təmizlə, təmizlə. Hər kəs salamlar dostlar, yeni bir long drive videosuna xoş gəldiniz. Keçən bölümdə gəlib burada qardaş bir dənə kamaz tapmışdıq, bir dənə toros tapmışdıq. İkisinin arasında qalmışdım. Sizlərə də yazmışdım ki, aşağıdan şərh bölməsində mənə bildirin hansı maşını sürməyə çalışaq. Hamınız kamaz demişdiniz, ona görə bu bölümdə qardaş kamazı yığmağa çalışacağam. Yığmağa deyəndə şeyini kodlamağa çalışacağım. Burada gördüğünüz kimi bakın da bunun qazdır, sıvı yağdır, dizeldir, nə gəldi, yəni bura doldurublar. İlk növbədə bizə lazımdır bir dənə boru ki, bu boruda, boru ilə bunun buradakı bütün nə bilim, bakını təmiz boşaldaq. Bir də motorunda nə var bunun? Motoruna alkol doldurublar. Bunu da hamısını boşaldaq yerə, bunun içində yağ dolduracaq. Yoxsa bunun üstünü hardan açırlar? Burada da radiatoru var, soğutma sıvısı. Burada alkol doldurarıq. Bunun qabağını açmaq olur. Gözə görə ya. Bunu mən üstünü aça bilmirəm ha. Bunun şey zadı yoxdur. Bagaj zadı yoxdur. Ha, buradan açırlar. Deyirəm də ola, bu nədir ola? Buradan açıb, buradan dolduracaq. Benzin deposu, benzin deposu. İkisini də buradan həll eləyəcəyik inşallah. Düş aşağıya buradan. Görə indi bunu həll eləyə biləcəyik yoxsa? Yəqin ki bu böyük ehtimal ki bu dizellə gedir. Ona görə bunu dizellə həll eləməyə çalışacağam. Bağla bunu. Bunu qoy bura. Deməli gedək buradan birinci ilk növbədə. Görək burada bizim nəyimiz var, nəyimiz yoxdur. Birinci biz boru tapmalıyıq. Burada fırça var. Fırça lazım deyil mənə. Topumuz var bir dənə. Dovşan da gəzir olur. Gəlib özünü çırpıb buralara bir yerə. Bu arada dostlar, əgər kanala yeni gəlmisinizsə aşağıdan kanala abunə olub bildirimləri açmağı yaddan çıxartmayın. Həmçində daha çox long drive videoları istəsəz mənə aşağıdan yazaraq bildirə bilərsiniz. Qırmızı rənglər var burada. Yenə də doldurublar qırmızı rəngləri. Kamaz da qırmızı eləyə bilərəm. Amma boru tapmalıyam ilk növbədə. Boru yoxdur gördüyünüz kimi. Borunu hardan tapa bilərik? Borunu hardan tapa bilərik? Bəlkə yuxarıda ola. Gözlə görüm. Mən həmişə boru götürürdüm üstümə. Yadımdan çıxıb deyəsən bu səfər götürmək. Ona görə məndə boru yoxdur hal-hazırda. Bulanı zaten içinə alam kimi baxaq görək tərtəmiz. Boru mütləq lazımdır mənə. Boru olmasa o maşını bilmirəm. Boşalda biləcəm yoxsa bilməyəcəm. Bunun altında nə var? Tulla tərəfə bunu. Yox, burada da yoxdur. Topdur, jurnaldır bu. Nə də? Bu əli ilə bunu tutmağına var sən canın. Nəysə 1900 neçənci ildən. Ola burada kalaşın gülləsi var. Nə qədərdir burada? Bunu götür. Bunu dəyişdirək, buna qoyaq. Bu gülləmiz polnu şəkildə olsun. Aç içərini, bəlkə içərdə olacaq boru. Boru tapmaq lazımdır. Ancaq burada fırça zatdır elə. Ona doşana gəlib bir özlərini çırpırlar buraları sənin. Burada kuklalar filandır. Bir dənə borumuz yoxdur burada. Tüfəngdir. Elə bilə şeylərdir bunlar. Zəhər, maharicə görün bura. Tullan o tərəfə də ala. Gəl elə borcu borcu üstümə elə bir məni öldürüb edirlər bunlar. Dümbələ yığını bir dümbələ yığını ya. Hamısı yekə yekə deyib böyüyüblər sən. Başınız qaçıb ala sizin. Ala borunu mən haradan tapım? Bəlkə bunun arxasına atmışam. Yox, bunun arxasında da yoxdur. Bu nətər eləmək olar? Bir dənə variantı var ki bunun. Bunu təkərini çıxardım buradan. Bunu da çıxarsam. Yox, alım. Nətər eləyə ya? Bir dəqiqə gözlə görün. Buralarda harda var başqa bir yer? Ala gözlər, güllərin boş-boşuna qutardım. Gəmi var orada, gəmi heç. Dağdır, lazım deyil. Mən hansı tərəfdən gəlmişəm belə baxanda? Yol hansı tərəfdədir? Niyə boru yox deyə burada gözlər? Borusuz da ki, onları içindəkini çıxartmaq mümkün deyil də yəni. Onu deyim sizə. Buralara diqqətlə baxım. Fırçadır, fırçadır. Bu nədir? Siqaret. Ala gözlə, gözlə. Boru tapmalıyam mən. Bir dənə burada istəyirsiniz yatım səhər açılsın. Ondan sonra mən özüm bir dənə ətrafa bir dənə əməlli başlı baxacağam. Burada olmasa da gedib başqa yerdən tab gətirməliyəm borunu. Başqa yəni variantımız yoxdur. Abi nə susdu oldu? Ola yerlənir ola bu. Düş aşağıya. Yatın bir dənə burada səhər açılsın. Küləyin səsi dadır ki başımı xarab elədi əməlli başdı mən. Belə külək səsi olara. Yol hansı tərəfdədir? Gəmi oradadırsa yol da oralarda bir yerdə olacaq. Bu tərəfdə ev var bir dənə. Zapravkadır evdir. Orada da inanmıram bir boru olsun. Yol buradadır ola. Ha yol buradadır. Yol buradadırsa buralarda bir dənə maraqlı yer yoxdur. Lap uzaqda nəsə var. O da çox uzaqdır. Buradan ora get, gəl, nə bilim, ala konkret vaxtımızı aparacaq. Ora getməyə ehtiyac yoxdur gözlə. Yolun kənarı ilə buralara baxım. Mən başım çıxmır. Yol bizim ətrafımızda 360 dərəcə fırlanır. Yoxsa nədir? Hər tərəf yoldur. Dovşan da aşağıda. Hə, yer gedir tərəfə sən canım. Nətər eləyə ya bizə? O tərəfə getməliyəm, hə? O tərəfdə bir şey var. Ən yaxın məsafə buradır.
deyə düşünürəm. O da yaxın deyil, konkret uzaqdır. Olsun yaxın kimi görünür. Evdir nədir o? Bu istiqamətdə düz getsəm, o istiqamətdə təzədən qayıtmalıyam arxaya. Ki gedim görüm oradan boru tapa biləcəm yoxsa yox. Yəni sırf sizə görə qardaş, KAMAZ demişsiniz hamınız ona görə. Buradan belə idi də. Bax, burada heç nə yoxdur axı. Burada gəmi var. Gözlə, gözlə, gözlə. Mən hansı tərəfdə gördüm ki onu? Yuxarıdan baxanda görünürdü, aşağıdan baxanda görünmür. Bu deyil. Orada gəmidir, zatdır. Gözlə görməyə qarışdırdım mən yerə. KAMAZ-ın üstündən baxırdım, donsuz da mən gedim yenə də baxım bir dəfə də. Buralarda bir yerdə olmalı idi, gözlə. Düz istiqamətdə gedim ki, sonra qayıda bilim də arxaya. İtibat olacam yoxsa. Bax, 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 görək nə oldu yala. Sonra, indi bir dəqiqə gördüyümü təzədən görə bilmirəm. Gəmidir, aha bu tərəfdə. Deməli, gəminin biraz sağında. Gəminin biraz sağında. A, burada da xəritənin nə bilim, hala kompas zat da yoxdur. Düz əməlli baxaq gedək. A, burada çox uzaqdır əslində o baxanda buradan. Nə bilim, hala buradan mən ora basıb gedənə qədər. Heç uyğun gəlmir də, yəni çox uzaqdır. Neçə kilometr yolda la o? Bəlkə də ev zat deyil, sənə zapravka zatdır, heç oradan heç nə çıxmayacaq. Məncə ora gedməyim, yəmən. Gözlə, bu tərəflərə gedmək lazımdır. Yol bu tərəfə davam edir, çünki ora mənim gəldiyim yer tərəfdir. Ehtimal var ki, mən ora girmiş olum da yəni, ona görə. Əslində girməmiş də ola bilərəm. Çünki zapravkan biri oradadır. Nətər eləyə, yə, mən bunun bakını da sökə bilmirəm ki, bunun bakını söküm, onun içindən yığım. Benzini. Gözlə görə, yala, bunun başqa variantı yoxdur. Bu nədir? Qazı doldurublar, suyu doldurublar. Ə, bunun su doldurmaq vaxtıdır bunun içində. Bunu nətər eləyim mən, gözlə görüm, ya. Necə ola bilər, burada bir dənə boru olmasın. Həmişə adamın gözünə girir, kişi boru. Buradakılar ala giz-giz şeylərdir sən alamsın. Həmişə adamın ağzına içinə girir boru. Götürmürəm, indi lazımdır tapa bilmirəm. İnsanda bəxt yaxşı şeydir, yəni. Çıx görüm bura. Çıx görək, çıx görək, yaxşı-yaxşı baxaq buralara. Məncə var, məncə var tapa bilmirəm, məncə var görmürəm onu, hə. Bunun üstünə baxaq. Çıx görək də bura. Qara rəng zat da var sənə. Yox, ən yaxşı halda mən belə getməliyəm, variantım yoxdur onsuz da. Gedim o evə dəyim, evə dəyim qayıdım təzədən bura. Mən elə fikirləşirəm ki, yəni gedib qayıda biləcəm. Ona görə yavaş-yavaş gedim mən ora. Ha, bu yeməyin zadı sizə yoxdur, gözə görək. Bir dənə yolun kənarına işimizi həll eləyək. Rahat da da. Gedək də gedək gedək. Sırf boruya görə mən buradan basıb gedirəm gör hara, ay kişi. Onsuz da bu maşın sürətlə gedir, 200 nəzardan gedib satarım yəqin ki ora. Hani elə fikirləşirəm, getdik. Belə gəldik, belə də qayıdacaq. Yavaş yavaş mən gedim ora, buradan yəqin kəsib eləyəcəm buraları, doğrayıb eləyəcəm. Ondan sonra davam eləyərik inşallah. Deməli dostlar, mən getdim o ev tərəfə, bayaq göstərdiyim sizə ev tərəfə. Sonra gördüm ki, mən o evə girmişəm deyə, yəni girdiyim evlərdən biri olduğuna görə qayıtdım yola təzdən. Həmən KAMAZ olan yer bu tərəfdədir, bax bu tərəfdə bir yerdədir. Gəmi oradadır, həmən o kafe, restoran nədir, o da buralarda bir yerdədir. İndi gedirəm qabağa görüm, başqa qabağıma ev çıxsa, həmən o borunu tapa bilsəm, qayıdacam təzdən arxaya, qayıdıb təzdən o KAMAZ-ı götürəcəm. Yəni o KAMAZ-ı sürməsəm, mən bu bölümü bitirən deyiləm. Görək də indi, görək nə olacaq, nətər olacaq. Fonlu sürətlə gedirəm ki, bir dənə oradan boru tapım deyib. Kafe restoran oradadır gördüyünüz kimi, balaca bir yerdir. Yəni KAMAZ-ımız oradadır. İnşallah geri qayıdanda təzdən KAMAZ-ımızı tapa bilərik də orada. Çünki itibat olmasa yaxşıdır. Buralarda prosta bir dənə qəşəng yer tapmaq lazımdır. Həmən o qəşəng yerdən də boru çıxmalıdır bizə. Boru çıxsın ki, biz də o KAMAZ-ın o bakını boşalda bilək. Suyunuz adını çıxardaq çölə. Düzəməlli benzindən, qazdan zaten dolduraq sizin onu. İndi polun sürət davam edirik yolumuza. Görək başımıza nələr gələcək, nələr gəlməyəcək. Bu arada dostlar, əgər kanala yeni gəlmişsinizsə, aşağıdan kanala abunə olub bildirimləri açmağı yaddan çıxartmayın. Həmçinin də mənə dəstək olmaq üçün videolara like atıb, şərh də yaza bilərsiniz. İndi hər birinizə çoxlu-çoxlu təşəkkür edirəm. 10.000 abunəyə az qalmışıq deyəcəm. Hardasa 700-800 abunə qalıb. Hələ ki gedirəm, qabağıma heç nə çıxmayıb hələ ki bayaqdan. Ala, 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 ala. Dayan, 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 dayan. Allah, qəza baş verdi, sən öl burada. Benzin zat dağıldı yerə, nə qədər dizel qaldı, al bunu bağla. Ayda, təkər zat, hamısı partladı. Sən öl, bu nədir la? Qanaz adam içərdə. Çırpdım maşını divara zada, mənə lazım idi bu, ayda. Allah buna nə oldu? Gətir bura. Sən yaxşı ki ölmədim, Allah. Yaxşı ki ölüb eləmədim. Buna bax. Atılla tərəfə onu, onsuz da maşını dəyişdirdim. Qanız adına bax bunu. Qanız adını təmizləyim gərək. Bütün qan elədim buraları. Təmizlə, təmizlə, təmizlə. Yetim başı partlatdan ağarsın. Nəyə qaldı görəsən bunu? Çox aşağıya görək. Ayda bunun suyu hə buradadır. Sən elə bildim su itdi. Yatın burada bir dənə tez bazar. Başımıza gəlməyin iş qalmadı. Bir dənə boru axtarıram. Boru tapa bilmirəm ki bir dənə. İşimizi düzəməlli görə. Getdim girdim çili-çili yoldu maşın. Heç nə qalmadı yerdə. Maçalka da o da lazım deyil mənə. İşıqları yandırım.
Təkərdən zaten nesi oldu bunun görəsən belə zayıf gedir. Yoxsa necə 60 ile güzbarla gedir. Yoxsa üzü yuxarı getdiyinə görə belə olur bu. Niye yata bilmirəm mən gecə olur. Bax da sən səhər lazımdır mənə. Səhər atılsın səhər. Ay görəsən bunda olar o şey. Borudan zaddan. Arada bunların içindən də bir şeyler çıxır. Baxım görüm. Binokul gördüm. İnanmıram boru ola. Yenə də baxacağım. Bəxtimizi sınayaq da qaqaş. Bəxtimizi sınayaq. Bəxtimizi sınamasaq bir şey tapa bilməliyik biz. Bir dənə boru olsun, başqa etsin istəmirəm. Bir dənə boru. Ayıq, burada boru nə gəzir? Burada binokul var ancaq. Binokulun ətrafa baxım heç olmasa. Buralarda da heçsin yox da. Ancaq, o nədir? Zapravka kimi yer. Hə, neyinləm oranı? Oradan şey çıxır. Mənə əsas lazımdır o körpü kimi olan yerlər var. Onlardan çıxır ən çox boru. Buralarda da heçsin yox. Hələ ki heçsin yox. Neysə, yolumuza davam edək. Davam edeyim yoluma. Onsuz da bu yolu təzdən qayıdacağım arxaya. Mən onu kamazı götürməliyəm. Başka variantım yok. Kamazı götürməsəm alınmayacak. Çünkü o kamazı heç vaxt sürməmişəm. İnşallah bu bölümdə sürəcəm o kamazı. Şuradan biraz isə yazıq. Nətər girilsə dilizadı qatdalanırdı az qala. Gücbağınla saxlamışıq. Işıqlar da söndü. Bak kafe restoran o tərəfdədir. Oranı yadda saxlamaq lazımdır. Gəldiyimiz yoldan qayıdacam o arxaya. Qabaqda nəsə var deyəsən. Hə qabaqda nəsə var bilmirəm indi. Qarajdır, butkadır nədir. Yəni nəsə gördüm orada. Daşa da oxşuyur. Axı astanovqadır yala, dayanacaq da adı, burada nə çıxa bilər ki, maksimum çıxsa avtobus çıxa bilər. O da təkərsiz filan, yavaş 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 yavaş, ola ola dəymişdim az qala. Deyə avtobus çıxdı, dedim elə, avtobus çıxa bilər, avtobusa çıxdı. Ha, mən neynirəm avtobusu, mənə lazımdır boru. Vay, bunun təkərləri zatları da var, işe düşer görəsən bu. Söndür görək bunu, boru olar burada, boru. Ha, boru nə gəzir burada, avtobusa baba, avtobusu bir dənə yandırım. Heç vaxt xotlanmaz onsuz da. Allah bizim içsinə doldurublar bu. Sıvı yağ su, sıvı yağ su. Benzin deposu boş. Hamısı boş. Ağza nə gələn doldurublar içsinə. Qazdı, nə bilim, radiatorun içsinə sudur da. Nə gəldi, boşaldıblar. Gedmir indi. Ev yox, davam edeyim, davam edeyim. Tez bazar, mən o borunu tapım. Xotdan get, xotdan get. Gözləməyə ehtiyac yoxdur burada. Gözləməyə ehtiyac yoxdur. Bizə lazımdır boru. Bir dənə boruya görə bütün xəritəni gəzəcəm axırda mən. Nə var ha orada? Ha, heçsin. Nə var ha? Gəmi var o tərəfdə bir dənə. Gəmi də lazım deyil. Gəmidən də çıxmır o. Vay, nə qədər gəmi var kişi. Bir, bir tərəfdə iki. Bir dənə burada xaç qoyublar. Nə işə yarayırsa bu xaç. Lənətə gəlmiş oyun. Bunun üstünə çıxıb. Üzü aşağı gedir. Desən, üzü aşağı niyə gedir ki bu yol? Baya düşmürəm mən. Dağın başındayım ki mən. O nə də orada? Özü də parıldayır orada. Ona bak. Bilmirəm nəsə var orada. Uzaqdır deyə ora gedməyim. Sən hər yeri gəzdim mən. Belə şey olar ha. Gedək, gedək. Bu tərəfdən də gedək biraz. Gəldiyim yolu təzədən geri qayıtmaq var. Mən işim gücüm yoxdur sən. Əməlli başda başıma oyun gələcək mən. Ha, bu yollarda da maşın sürmək olmur ki, maşın tramvay qaçırdır arxasından. Qabaqda da nəsə var bir dənə. Gözlə görüm ha. Polnu sürət gedir. Neçə ilə gedir? 140. Dayanmayacağım. Girsəm, ölsəm də dayanmayacağım. 160. 180, yavaş yavaş. Bir dənə qabağıma xırda daşdan zaddan çıxıb eləməsin. 200-ü görməlidir bu maşın üz aşağı. O sənəl babat gedir ha maşın. 200-lə gedir də yəni. Yoxsa yox 190-la gedir. Ha, yavaş yavaş motoru söndürüm. Ətəqa bütün yollarda fırına fırına gedirəm. Buradan da çıxmasa da nə oldu? İnanmıram ama çıxsın buradan. Belə yerdən çıxmır da o. Belə yerdə boru olmur çünki heç vaxt. Amma zapravka deyə olma ehtimalı ola bilər. Zapravkada boru olmasın harda olsun ha. Saxla görürüm elə kamaz təkəri də var burada. Söndür. Bir dənə boru, bir dənə boru verin mənə, bir dənə boru verin mənə. Kamaz təkəri diski var təzə. Amma boru yoxdur. Ha nə oldu deyə bir dənə boru yoxdur burada. Bu borusundan dadından qırım verin deyə mənə. Nə var burada? Bunun içində nədir? Qazdır. Bu nədir? Burada nə var? Burada da nə olacaq ki, hər şey var da. Yarasa zad var ya orada. Boru yoxdur ama. Ala belə şey olar ala. Mən nəfər edeyim ha. Bunun içində... Bu nədir? Fırça. Oyda. Burada mən çıxa bilmirəm. Məzələndi. Mən buradan çıxamayacağım indi. Ala mən bura niyə düşdüm ya indi də çıxa bilmirəm. Ala. Aa. Buradan dırmaşmalıdır axı bu. Qaldım burada səni. Ay, heç olmasa buradan qayıtdım bura. Sən axı heç olmasa oyunu yaddaşa burada yazıb. Onun içindən çıxdım düşdüm bura. Neyse davam edeyim mən. Bu zapravka bizim başımıza oynatacaq yoxsa. Boru axtarışında olan bir gəncin draması. Bilmirəm dayı nə olacaq. Deməli dostlar gedirəm hardasa bir saatdir falan. Gəlib çıxmışam bu nə təpəriyə, dağlığa, çöllüyə. Qabaqda bir dənə o körpü kimi yer var. Həmişə bunun içindən çıxırdı yani boru. İndi bu səfər də çıxmasa deyəcəm ki qaqaş bu oyunun məndən qəsdi qərəzliyi var. Gedirəm ora. Buradan boru çıxsın. Təzədən eyni yolu qayıdım.
seçməliyəm də olar. Hardasa bir saatlik yoldur. Bir saatdan çoxdur mən yol gedirəm. Yəni bir dənə bu bölümü seçmək üçün başıma gəlməyin iş qalmadı mən. Yavaşda burada sən canı, yavaşda. Maşını ki başın qoyur yerə. Bilmirəm qabaqda da radiasiya nə olub, yaxdan çıqqıldayır səni. Tez bazar gedin bir dənə oradan onu götürüm. Təzədən qayıdım arxaya. Bilmirəm tay arxaya qayıdanda o KAMAZ orada olacaq yoxsa olmayacaq. Aha maşın gicdir səni. A buna nə oldu? A radiator sənə tüstülür deyəsən bu. Yanıb eləyəcək bir abur olacaq. Amma radiator boş deyil. Niyə boş da kişi? Suyu ver görək burdan. Su hanı? Ha qoxdum hala. Bunu sənə alkol doldurmuşdum. Yəqin bir ax girib eləyəndə sənə. Bunu buradan mənə də çıxardım indi. Ha bunun sənə qədər su var. 5 litr su qal. 8 litri. Oy da buna bak buna bak buna bak. Əməlli başlı tüstülüyür qardaş, tüstülüyür, buxarı verdi aləmi, qaynadır əməlli başlı. Biraz da özün için bununla. Buna bak, maşın gör nə günlə qalıb, bak ki, tüstüsünə də nə var bunu. Əməlli başlı düzəldi bilər, biraz şey attım içine, bütün səsi götürdü aləmi. Bağla görək. Getdi, getdi. Motor qaynatmışdı az qala. Gedək bir dənə tez bazar oradan borunu götürüm. Təzədən qayıdım arxaya. Buradan həm də su da olur da. İndi görək buradan sudan da götürə bilərəm. Bilmirəm də indi arxaya qayıdanda o KAMAZ orada olacaq yoxsa olmayacaq. Oyunda elə bug var yoxsa yoxdur. Yaxud da saxlayıb onu yoxsa saxlamayıb onu dəqiq bilmirəm. Silinmə ehtimalı belə yüksəkdir. Buradan nəsə çıxma ehtimalı da var. Buradan da çıxır arada elə şeylər. Buradan ama heç nə çıxmadı. Saxla burada. Gəlmişəm buradan qaqaş boru götürüm. Biraz su götürüm. Bunu yiyə geçsin. Suyudan biraz içək. Sonra bağlayacağım bunu, gəlib dolduracağım bunu. Boru var boru. Ne olar boru çıxsın. Xahiş edirəm boru çıxsın. Yəni necə saatdır mən buranı gəlirəm. İstəmirəm də yəni buradan bir də təzədən o tərəfə gedəm. Boru lazımdır mənə. Uzaqlaşdıqca yəni zibili çıxır. Siqaretdir bu, hə. İndi mən siqaretim, hə. Roz rəng. Mən uzaqlaşdıqca buradan zibili çıxacaq bunu. Buralarda olmalıdır əslində boru. Həmişə buralardan çıxırdı. Diqqətlə baxmaq lazımdır ki, əslində bu qaz zad da götürəcəm. Bir də KAMAZ nə ilə işləyir? Qazla işləyir, dizellə işləyir. O da tapa bilsəm buradan boru. Mən elə gəlir ki, mən boru zad tapa bilməyəcəm buradan. Çıx da çıx görə yuxarıya. Həmişə çıxan boru indi çıxmayacaq. Bəlkə bəxt yoxdur axı. İnsanda gərək bəxt olsun. Gəl görək bura. Yenə də yoxdur. Ayda. Hala belə şey olar hala. Belə oyun olar hala. Niyə çıxmır bu boru mənim qabağıma? Yox de. Boru zad yox da kişi. Bu nə qəribə oyundur. Bu mənim başıma niyə belə bir şeylər gətirir? Bu tərəflərdə də evdən zaddan yox da. O nə də? Quyu var orada. Quyunu səncən uzaq elə. Tullanacağım sən sonra çıxa bilməyəcəm oradan. Yəni belə. Gördüyünüz kimi yenə də borumuz yoxdur. Qalmışıq çöllərdə boru axtarışında qalmışıq. Borunun olmamağı çox pis şeydir yala. Mən necə onu yaddan çıxartmışam? Yəni sən öl. Necə onu yaddan çıxartmışam ki? Borusuz mən çıxmışam yola. Bu tərəflərdə heç nə yoxdur da. Nəysə mən burada bunu saxlayım ən yaxşısı. Gələn bölümdə buradan davam eləyərəm. Yəni buradan o tərəfə halım qalmadı mənim. Neçə saatda oyundayam? Bilmirəm bundan 10 dəqiqə video çıxar yoxsa çıxmaz. Əgər dostlar kanala yeni gəlmisinizsə aşağıdan kanala abunə olub bildirimləri açmağı yaddan çıxartmayın. Növbəti videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.